Bu bölümün hekayesi Tovuzun Alakol kəndində yazılır. 4000'e yaxın əhalisi olan Tovuzun böyük kəndlərindən də Alakol. Ben anlattılar nesil deyirlər, bu nesil gəlir. Sonra göy sıfırlar deyirlər, o nesil gəlir burada məsulunlaşıb və qonşulaşıblar. Əkinçilik və baxçılıqla məşğul əhalisi. Bağlarının isə ucu bucağı yoxdur. Bildiyim qədəriylə xurmanı toplayanda yarpağı üstündə qalmamalıdır. Amma heyvanın yarpağı üstündə qalmalıdır. 2 dənə ən azından. Bunlar neçə illik ağaclardır? Bunlar 6 illik ağacdır. Qərb bölgəsinin bütün özelliklerini özündə daşıyan bir yurd yerimizdə Alakol. Sazı ilə, sözü ilə də el obada tanınır. Şələsi saralıb, qara gətirdi. Deyir, kimin Tovuza düşərsə yolu, doğma kəndi bilsin, qoy Alakolu.